Mən bu şeiri dünyadan köçən Şəfəq xanımın anası üçün həsr edirəm. Anacan, anacan, sən bizi böyütmək üçün min bir əziyyətə düçar olmusan. İndi düşünürəm, bax onun üçün cənnət qapısına açar olmusan. Gecələr yuxusuz qalmısan, ana. Yorğun gözlərinə qurban olaram. Canını canıma qatmısan, ana. Ağrıyan canına qurban olaram. Ömrünü çaladın sən ömrümüzə. Biz sənə sənin tək baxa bilmərik. Anacan, anacan, haqqını halal et bizə. Biz sənin borcundan çıxa bilmərik. Biz sənin borcundan çıxa bilmərik.